Ve hemçinin bizde Azerbaycan'da biz bütün yani kardeşler bir şey bilmediler. Bunu xüsusən altından yani xət çəkərək deyirəm. Kardeşler bir şey bilmelidirler ki, vallahi onlar böyük nimet içerisindedirler. Böyük nimet üzerindedirler. Sadece olarak, indi getireceğim bu nimet nedir? Ve getireceğim bu nimetin Şeyh Albani ile, İbn Hüseymin ile, Şeyh İbn Baz ile, bu kimi muasir diye de sələfi alimler ile əlaqəsi nedir? Sadece olarak kardeşler o nimetin içerisindedirler deyənə, o nimetin fərqində deyirlər. Çünkü adətən belədir ki, insan nimeti elden verende o nimetin fərqinə varır. Ona göre bu kardeşler veya kiminsə başına bu gəlibsə, ölkədən bir müddət ayrılıb, demirəm kafir ölkəsinə gedib, yox, hətta müsəlman ölkəsinə, buradaki bu cemaatı itirib, həmin ölkədə gözə axtarıb, onda fərqinə varıb ki, doğrudan da Azərbaycanda olanda hansı neymətin içərisində olub. Hələn bu qədər ixtilaflara rəğmən, xüsusən də son dönem ixtilaflar nəzərdə tuturam. Cərh, təcri, təbdi babında olan bu qədər ixtilaflara rəğmən yenə də böyük neymət içərisindədirlər. O neymət də nədir? Bugün Azərbaycan o ölkələrdəndir ki, Azərbaycanda yani ehl-i sünnet deyəndə hədis əhli nəzərdə tutulur. Azərbaycan o ölkələrdəndir ki, Azərbaycanda ehl-i sünnet deyəndə sələflər nəzərdə tutulur. Və belə ölkələr çox azdır. Bu o demək deyil ki, sələflər azdır. Yox, dünyanın şərqindən, qərbinə, şimaldan, cənuba elə bir ölkə tapmarsan ki, orada sələflər olmasın. Əhl-i sünnet və cəmaət hədis əhli olmasın. Amma biz bundan danışmırıq, əhl-i sünnetin olub olmamasına. Biz bundan danışırıq ki, elə bir diyar ki, orada əhl-i sünnet deyəndə məhz hədis əhli nəzərdə tutulur. Belə ölkələr çox azdır. Belə ölkələr bir Hindistandadır, Pakistan və Yemen əhli, bir neçə ölkələ və bir də Azərbaycan. Azərbaycanda hətta təsəvvür edin, bidət əhlindən biri, məsələn, bizdə deyirlər ki, məsələn, ibarə var da, sünni, şiə, əhl-i sünnə, əhl-i şiə. Deməli, etiraz edir. Deyir ki, siz Azərbaycanda ümumiyyətlə deməyin ki, əhl-i sünnə və əhl-i şiə. Siz deyin ki, sələflər və şiə. Yəni, onun anlayışına görə Azərbaycanda əhl-i sünnə yoxdur. Çünki Azərbaycanda əhl-i sünnə deyəndə yalnız kimlər nəzərdə tutulur? Sələflər. Yəni, təsəvvürlə, bunu bir də təhli görür. Bunu bir də təhli etiraf edir. Bu, böyük neymətdir. Və bu neymətin nə olduğunu mən deyəcəm. Məsələn, bugün, xüsusən bu fıqı məsələlərdə, ümumiyyətlə, yəni, cəmaatı məzhəbçiliyə çağıran, kör təqlidə çağıran və s. Qruplar ki var, yəni bunun tərəfdarı olanlar, onların ən əsas dəlilləri var, əsas bir çox dəlilləri var. O dəlillərdən birisi nədir? O dəlillərdən birisi budur ki, onlar deyirlər ki, siz əhl-i sünnə, yəni siz sələflərin o iddiası ki var, yəni biz hansısa bir məzhəbi təqlid etmədən dinimizi yaşaya bilərik. Bu iddiadır, nəzəriyyədə elə bir nəzəriyyədir ki, bunun tətbiqi yoxdur reallıqda. Azərbaycan o ölkələrdəndir ki, bunun tətbiqini göstərib. Və bura gətirmək istəyirdim. Və bu Yemen, Yemen'de var. Və çox ölkələrdə var. Əksər ölkələrdə. Yəni, sələflər var. Lakin, söhbət ondan gedir ki, elə bir diyar ki, orada əhl-i sünnə deyəndə məhz hədis əhli nəzərdə tutulsun. Məsələn, biz universitetdə olanda, indi hər hansısa bir maddədə, fəndə, indi xüsusən də fıqh maddəsində və usul maddəsində yeni müəllimlər gələndə və məsciddə hansı şeyxlər, xüsusən də bu Saud olmayan tələbələrdən soruşurlar ki, məsələn, sizin ölkədə bu əsas fıqhı məsəb, yəni cəmaat hansı fıqhı məsəbin üzərindədir. İndi kimsə deyir, Misirdən olan Şafi, ola bilsin, o özü bəlkə də sırf Şafi məsəbi üzərində getmir, amma ölkədə belədir vəziyyət.
Kimsə deyir ki, mən məsələn Türkiyədən deyir hənəfi və bizdən soruşanda məsələn sən qayıdıb deyirsən ki, bizdə əhl-i sünnə məzhəbidir. Deyir necə? Deyirəm ki, hədis əhlinin məzhəbi. Və çoxsu təəccüblənir. Hətta yəni məsələn elə şeyxlər oldu ki, ümumiyyətlə inanmırdılar. Azərbaycan barədə yəni məlumatı olan və ola bilsin var, amma məlumatı azdır. Yəni bu gün təsəvvür edin, Azərbaycanda elhamdülillah dəvətin əsası qoyulandan elə qoyulub ki, bu gün Azərbaycanda bir çoxsunun xəyal zənn elədiyi, yəni bu elə bir nəzəriyyədir ki, bunun praktikada yəni tətbiqi qeyri-mümkündür dediyi şeyi biz yaşayırıq, 10 illərdə yaşayırıq. Öz ibadətlərimizi necə tətbiq edirik, necə dəstəmaz alırıq, necə namaz qılırıq, necə oruz tuturuq, necə həcc edirik, necə qurban kəsirik, ticari məsələləri necə qururuq, bunu necə edirik? Sırf Şafi məsəbi üzərində, Həmbəli məsəbi üzərində, hənə, yox. Biz bu neymətin üzərindəyik və bizi bu neymətə qovuşduran Allaha həmd olsun və bu kimin sayəsində olub? Həmin o alimlərin sayəsində. Şeyx Albaninin, Şeyx İbn Bəz, Şeyx Muqbil, Şeyx İbn Useymin kimi alimlərin sayəsində olub. Və kimsə deyə bilməz ki, məsələn, şübhə kimi gətirə bilməz ki, bu 21-ci əsrdə və ya bir əsr bundan qabaq və ya iki əsr yox. Bu, əlhamdülillah, biz ümumiyyətlə belə şeylərə biz baxırıq necə? Bu, tarixi bir prosesdir. İslam fıqhında, İslam tarixində elə bir dövr olub ki, elə bir dönəm olub ki, yəni, heç indiki mənada məzhəbçilik anlayışı olmayıb. Alimlər olub, İmam Əhməd, İshaq, Abu Ubeyd, Şəfi, Məlik və qeyriləri və onların tələbələri olublar və öz şeyxlərini kör-körana təqlid etməyiblər. Və hər kəs Quran və sünnədən götürüb. Və sonra elə bir dönəm gəlib ki, artıq məzhəblər yəni, formalaşıb, fıqı, yəni məktəblər, ilk başda fıqı məktəblər idi, fıqı mədrəsələr idi. Və sonra bir müddət keçib, yəni, quru məzhəbçilik, sonra bir neçə əsr keçib, artıq mütəəssiblik, hətta Şafi Hənəfiyə qız verməyib və ya tam əksinə, Məkkədə Kəbə ətrafında dörd dənə, eyni anda dörd imam, dörd mihrab olub, hər məzhəbin cəmatı öz imamı arxasında namaz qılıb, və elə bir dönəm gəlib ki, ümumiyyətlə deyiblər ki, içtihad qapısı bağlıdır. İçtihad qapısını bağlayıblar. Biz buna baxırıq necə? Bir tarixi proses kimi. Və sonra gəlib mühaqqiq alimlər, İbn-i Teymiyyə, İbn-i Qeyyim və hətta Nəvəvi kimi, Suyuti və s. yəni alimlər olub, onlar elə bil ki, bu düyünü açıblar, bu bariyeri qırıblar. Və göstəriblər ki, məsələ belə deyil. Və onlara can bir çoxsunun cəhd etmədikləri sahələrə hətta baş vurublar. Və göstəriblər ki, istihad qapısı bağlı deyil. İstihad qapısı açıqdır və qiyamətə cəndə açıq olacaq. Bu da bir prosesdir. Və o müddətdən sonra artıq bu əhl-i sünnədə bir növ fıqı sahədə, elmi sahədə canlanma baş verib. Və bu canlanmanın sayəsində elə bir dönəm gəlib ki, xüsusən də son, yəni 3 əsrə qədər artıq yəni açıq şəkildə, belə deyək də, məzhəbçilik bağlarını qırmaq hətta həddinə gəlib çatıb. O mənada ki, artıq məsələn Yəməndə, tutaq ki, Şovkani, Sənani, İbnül Vasir kimi alimlər, Sıddıq Həsən Xan və ya Pakistan, Hindistan əhlindən və ya Hicazdan, Şamdan, Cəmaləddin Əl-Qasimi kimi, Misirdən və s. Yəni, bir çox ölkələrdən artıq alimlər, və də fikir verin, bu alimlər bir-birlərini tanımayan alimlər olub. Lakin, elə bil ki, bir müşkətdən, bir çıraqdan çıxan nur olublar. Bu belədir.
Ve elhamdülillah müasir dönemde de Allah Subhanahu taala bize nasip edib. Yani onlar, yani biz ibadette olarken onlar sağ olublar. Şeyh Albani kimi, İbn Baz, İbn Useymin kimi alimler, yani bu əsrin böyük alimlerdiler. Ve ümumiyyətlə demek ki, məsələn, bəziləri bunu bir növ, bu ifadə ki var, müasir sələflər, müasir sələfi alimlər. Yəni, bunu deyə nəyi qəst edir? Əgər zamanı qəst edirsə, bir işimiz yoxdur. Amma bununla o alimlərə hansısa bir təni qəst edirsə, bu əvəzdir. Yəni, kimsə deməsin ki, və ya deyə də bilməz, bunu heç ispat deyə də bilməz ki, tutaq ki, İbn Həcər mühaddis olub. Şeyh Albanidən hansısa bir üstünlüyü olub. Belə bir şey yoxdur. Hər dönem alimin, yəni hər alimin bir özünə məxsus üstünlüyü var. Şeyh Albani elə məsələlərdə hətta hədis elmindən gelir. Üstün cəhətləri olub ki, heç ona İbn Həcər kimi hədis alimi vaqif olmuyor. Və həmçinin heç kəs deməsin ki, məsələn, İmam Nəvəvi İbn Useymindən daha fəqih olub. Belə bir anlayış yoxdur. Yəni, belə bir şey yoxdur ki, bu müasir alimdir. Mən buna biraz dırnaq arası yanaşım. Belə də təbliğat gelir. Müasir sələfə alimlər, müasir alimlər. Müasir alimlər indi zaman kəsiminə görə deyiriksə, yəni tərif, tanıtım baxımından problem yoxdur. Amma bunu tən baxımından deyirsənsə, bu tən sənin özünə qayıdır. Yəni, mütləq Şeyh Albani imam olmalıydı, imam adlana bilərdi o zaman ki, İbn Həcərin dövründə yaşamalıydı. Yəni, həmin şeydir. Yəni, elə təsəvvür elə ki, Şeyh Albani kimi bir imam İbn Həcərin zamanında yaşayıb. Yəni, gəlin İbn Həcərinə Albaninin yerini dəyişək. Misal üçün deyirəm. Həmin şeyin eynisini bugün İbn Həcər barədə deyəcəkdilər. Məsələ budur. Yəni, İbn Həcərin 4 dənə əli olmayıb ki. İbn Həcər göydən enməyib ki. Hədis alimi olub. Bu da hədis alimidir. Elmləri ortadadır. Və Şeyh Albaninin bugün ümmət üçün etdiyinə bax. İstər təhqiq sahəsində, yəni əlyazma əsərləri gün işığına çıxarmaq sahəsində. Şeyh Albani muhaqqiqdir. Hələm hədisçiliyini qoyaq kənara. Bunu inkar edəcəksən. Şeyh Albaninin hədis sahəsində etdiklərinə bax. Bunu inkar edəcəksən. Və kimsə deməsin ki, bugünəcən hər şey görülüb. Şeyh Albani rahmetullah gəldi. Hələm heç nə demirəm. 4 sünən sahibin. 4 sünəni götürək. Abu Davud, Tirmizi, Nəsai, İbn Məcə. Şeyh Albaniyəcən. Əgər elə hədis sahəsində hər şey tamamlanmışdısa, kim, hansı alim gəlib 4 sünəni təhqiq edib, hədislərinə hökum verib? Var idi Şeyh Albanidən qabaq. Var idi, yox idi. Yox idi. Yəni, Şeyh Albani gəldi, bunu elədi. Və ya söhbət Şeyh Albanidən gedmir. Məsələn, tutalım, biz bilirik ki, ümumiyyətlə, hədis əhlindən gedir, müasir. Yəni, müasir o sözü deyirəm ki, bilə-bilə. Yəni, belə zənn eləməsinlər ki, İslam elmində hər şey bitib, hər şey tamamlanıb, hər şey görülüb. Artıq müasir hansısa bir alim üçün görəcək bir iş yoxdur, belə deyil. Məsələn, adi bir misal deyim, bəli, Buxarinin çox şərhləri var. Müslimin çox şərhləri var. Amma elə hədis kitabları var ki, o kitablara Buxariyə və Müslimin səhihlərinə o olunduğu qədər xidmət olunmayıb. Məsələn, Abu Davud, Tirmizi, xüsusən İbn Məcə, və Nəsai. Məsələn, müasir alimlərdən, o da, elə müasir sələfi alimlərdən Muhammed ibn Adam Əl-Əthiyubi. Səhv etməmsə, keçən il şeyh vəfat etdi, rahimallah. Nəsainin sünənini 40 cilddə şərh edib. 40 cilddə. Yəni, Nəsainin bu formada demək olar ki, Nəsai ona can, demək olar ki, normal bir şərhi yox idi. Var idi İmam Suyuti'nin haşiyəsi və s. belə, amma bir belə normal şərhi yox idi. Yaxşı, onda 21-ci əsrəcən nəyi gözləyirdi? Hə, Allah subhanətələ buna nəsib elədi. Buna yazdı. Kimə? O sənin dırnaq arası dediyin müasir sələfi alimə. 40 cilddə sünən Nəsain özü də elə bir şərh ki, bundan sonra təsəvvür eləmə ki, kimsə gələ bir də sünən Nəsaini şərh etməyə cəhd eləyə. Və ya Pakistan əhlindən
Muhammed Ali Cambaz. İbn-i Məcəni 10 ciddə şərh eləyib ki, İbn-i Məcəni o cür şərhi yoxdur. O da müasirlərdəndir və səhv etmirəmsə də şeyh sağdır, hal-hazırda da. Və bu cür. Və elə Şeyh Albani'nin özünü götürək, məsələn Şeyh Albani rahmetullah Hənbəli fıqhında Mənarus Səbil adlı kitab var, Dəlilü Talibin şərhidir. Ümumiyyətlə, bu fıqh kitabların təxrici deyilən bir şey var. Yəni, məsələn, böyük fıqh kitablarda olur bu. Məsələn, Hənəfi alimi hansısa bir Hənəfi fıqhını götürür, həmin mətni dəlilləri ilə şərh eləyir və sonra həmin məzhəbdə olan bir hədisçi gəlir, həmin kitabda olan hədisləri təxric edir. Hədislərin yerini, səhiliyi, zəifliyi, çünki onu yazan fəqih də axı, mühaddis deyil. Bu cür kitablar Hənəfi məzhəbində var idi. Şafi məzhəbində var idi, Məliki məzhəbində də var idi. Yeganə Hənbəli məzhəbində yox idi. Belə bir kitab ki, fıqı bir kitab olsun dəlilləri ilə və o kitabı hansısa bir mühaddis təxric eləsin həmin hədisləri, Şeyx Albani edir bunu. Yəni, Şeyx Albani'nin hətta Hənbəli fıqhına ən böyük tövbəsidir. Həmin o Mənarus Səbil kitabının təxrici, bizim bildiyimiz o İrvaul Qalil kitabı, 11 cilddə. Həmin kitabda olan demək olar, yəni, bəlkə də 95% hədisi tam, yəni, təxric edib 11 cilddə. İndi sual, yaxşı, bəs bu Hənbəli alimləri, Hənbəli məzhəbində olan mühaddislər, bəs 14 deməkdir, 12 əsrdə haradaydı? Haradaydılar? Aydındır nə demək istəyirəm? Bəli, bu Allah Subhanahu Taala'nın lütfüdür. Allah Subhanahu Taala bunu Şeyh Albani'nin əli ilə elədi. Burada nə var ki? Bu məsələ belədir. Ona görə Şeyh Albani rahimehullahın biz yəni məsələni elmə qaytarsaq, Şeyh Albani'nin sağlığında çox mühaqqiqlər olub. Hədisçilər də olub. Məsələ tək elm məsələsi deyil. Ümumiyyətlə elm iki növdür. Bir var kəsbi olan insanın özünün səyi ilə əldə etdiyi, bir də var Allah Subhanahu taala müvəffəqiyyəti ilə olan, hansı ki uca Allah qeyd edir ki, yutil hikmətə mən yeşə, Allah istədiyini hikmət əta edir, bu Allahın əta etməsidir. Bu insanın çalışqanlığı ilə olan bir şey deyil ki, biz Allahın bu lütfünü bu alimlərdə görürük. Nə ilə müqayisə ilə? Elə təhqiq sahəsində götürsək, hədis sahəsində götürsək, elə Şeyh Albani'nin öz yerliləri var idi. Arnaldlu, Şüeyb Arnald, Abdülqadir Arnald. Niyə görə onların adları Şeyh Albani kimi çəkilmir? Niyə görə biz bugün oturmuşuq burada, Azərbaycanda, Bakıda Şeyh Albani'lə danışırıq? Riyadda oturan orada, Misirdə, dünyanın şərqindən qərbinəcə. Bunu sən eləməmsən. Bunu Şeyh Albani'nin öz şəxsi, yəni marağı və ya cəhdi də olmayıb buna. Bu Allahın lütfüdür. Kimsə bu lütfü qısqanırsa, onun problemidir. Kimsə bu lütfü danmağa çalışırsa, onun problemidir. Kimsə buna kölgə salmağa çalışırsa, bu onun problemidir. Bacarmayacaqlar. Ona görə fikir ver, İbn-i Teymiyyə rahmetullah ən gözəl misaldır. Bəlkə də İslam alim, Şeyh Albani kimdir ki? İslam alimləri içərisində İbn-i Teymiyyə qədər tən edilən, özü barədə yalan danışılan ikinci bir alim yoxdur. Təsəvvür edin, bunun təkfirinəcən kitablar yazılıb. Təbdi yox ha, təkfir. Hənəfi alimləri olublar ki, təsəvvür edin, Navaqudin İslam kibari, insanı İslamdan çıxaran, yəni insanı kafir edən, onlardan biri bilsiz nə qoyub? İbn-i Teymiyyəyə Şeyhul İslam demək, Navaqudin İslamdandır. Yəni, kim desə ki, İbn-i Teymiyyə Şeyhul İslamdandır, İbn-i Teymiyyə Şeyhul İslamdır, yəni, buna etiqat edəsə, buna dilə gətirsə, bu nə vaqudul İslamdan sayılır? Bunu kitablarda yazıblar, qardaş. Təsəvvür elə, məsələ nə yer? İndi sual verirəm, onlar haradadılar? Həmin onlar haradadılar? Heç zikr olunur? Bəli, haçan İbn-i Teymiyyənin adı zikr ediləndə, müxalif kimi. İbn-i Teymiyyə rahmetullahın hesabına zikr edilirlər. Bu məsələ budur. Və vaxt gələcək, elə indi də belədir, bir müddət keçəndən sonra bu daha qabarıq görünəcək.
Şeyh Albani barədə danışanlar və Şeyh Albaniyə tən etmək istəyənlər bilər və bilməyərək. Yəni vəziyyət bu olacaq. Heç nə dəyişməyəcək. Çünki Şeyh Albani rəhməllahın sağlığında hətta sırf Şeyh Albani ilə gedirsə bu kampaniyalar onsuz deyil, onun sağlığında da var idi. Danışanlar danışırdı və Şeyhin vəfatından gör artıq nə qədər keçib. 20 ildən artıq. Düzdürmü? Və heç nə də dəyişməyib. Yəni, həmin o, bayaq dediyim kimi, Şeyhin öz yerləri idi. Amma Şeyh Albanini imam edən nə oldu? Tək elə mücərrəd eləyim? Yox. Məsələ bu yerdədir. Ona görə, görsən, kimsə gəlir, deyir ki, Şeyh Albani təhqiqdə biraz zəif olub. Hə, deyirsən, yaxşı, soran. Məsələn, gəlir, deyir ki, Şeyh Albani ümumiyyətlə fəqih olmayıb. Məsələn, fəqih olmayıb. Bunun məqsədi var. Deyir ki, Şeyh Albani fəqih olmayıb. Yaxşı, Şeyh Albani nə olub onda? Şeyh Albani mühaddis olub. Görsən, bir müddət keçir, gəlir, hə, deyir ki, mühaddis olub, amma mütəsəhil olub. Tam sabit olmayıb. Yəni, Şeyh Albani fıqh sahəsindən çıxartdı. Bir müddətdə sonra hədis sahəsindən çıxartdı. Sonra da gəlir, deyir ki, Şeyh Albani ümumiyyətlə ircalıq da olub. Yəni, heç nə qalmadı. Yəni, təsəvvürlə, ümmət üçün, həqiqətən, yəni, fərqi yoxdur heç. Heç mən demirəm, baxın, bayaqları görün, mən nə misallar çəkdim. Hansı ki, o misalların, məsələn, hədis sahəsində, təhqiq sahəsində, təxric sahəsində gördüyü işlərin, heç bu sırf sələfi etiqadla da əlaqəsi yoxdur ya. Ümmət üçün elmi sahədə görülən işlərdir. Yəni, dörd sünənin, təhqiqinin sələfiyyətlə nə əlaqəsi var? Həmbəli fıqhında Mənaru Səbilin 11 cilddə təxricinin sələfiyyətlə nə etiqadı əlaqəsi var? Bu, elmi sahədə görülən işlərdir. Yəni, bunu danmaq olar. Allah subhanət hala bu imamın əli ilə yazıb bunu. Və məsələlər bununla bitmir. Məsələ bundadır ki, Şeyh Albaninin tasfiyə və tərbiyə babında gördüyü işlərə bax. İnsanları xüsusən də bidətlərin çirkabından çıxarmaq yönündə bugün demək olar ki, yəni bizim dinimizin təbəli nədir? Tohid və sünnə. La ilahə illallah, Muhammed Rasulullah. Yəni insan bununla İslam'a girir. Bu sənin şəhadətindir. Düzdürmü? Bu nədir? La ilahə illallah, yəni şirkin əksi olan tohid, Muhammed Rasulullah, yəni bidətin əksi olan sünnə. Demək olar ki, biz yəni son əsrdə Allah subhanət hala iki Muhammed ilə, bir Şeyh Muhammed İbn Abdülvahhab ilə tohidi və Şeyh Muhammed Nasiruddin Əlbani ilə də sünnənin şanını ucaltdı. Bunu inkar edən etsin, etməyən etməsin. Bugün təsəvvürlə, yəni tohid əhlini, sünnə əhlini bu kişilərə nisbət edirlər. Kimlər? Hətta bizim müxaliflər. Məsələ bu cür aydındır yəni. Yəni, nəyi demək istəyirəm? Demək istəyirəm ki, bugün, xüsusən də burada, yəni biz özümüzdən danışırıq, yəni tohid əhli və sünnət əhli olan hər kəs bu cür alimlərə borcludur. O alimlərin bizim üzərimizdə minnəti var. Sadəcə olaraq problem odur ki, kimsə gəlib bugün, nə bilim, iki dənə kitab oxuyur və ona elə gəlir ki, bu belədir, yox, belə deyil. Ona görə alimlərə hörmət edilməlidir və yəni Şeyh Albani rahimahullah etiqadında sabit olan alimlərdən olub və kitabları və şeyxin dəstəri etiqadı göz qabağındadır. Yəni təsəvvür edin. Hətta biz belə fərz eləsək ki, bunu mən fərziyə üzərində deyirəm. Halbuki Şeyh Albani hansı məsələlərdə ki, hətta etiqad babında ittiham olunub, o məsələləri bilirik və müdafiə etməyə də qadirik. Heç bir problem də yoxdur. Tam rahat. Lakin, məsələ bunda deyil. Məsələ bundadır ki, burada başqa söhbətlər var, başqa məsələlər var. Yəni, bu adi bir misal deyim. Gəlin belə bir fərz eləyək ki, nə qədər böyük İslam alimləri olub, fəqihlər içərisində, hədis alimləri içərisində, o alimlərin, yəni
etikad babında hətta deyərdim müəyyən qədər ciddi problemləri olub. Elə də elə deyil. Əhl-i sünnənin o alimlərlə müamələsi necə olub? Məlumdur. Bunu danışmağa ehtiyac yoxdur. İndi gəlin təsəvvür edin ki, həmin alimlər bugünkü dönəmdə yaşasaydı, yəni elə bilir ki, Şeyx Albani ilə onların yerini dəyiş. Onda elə çıxır ki, sən geniş dünyanı onun başına dar etməliydin, yəni. Ümumiyyətlə, əhl-i sünnə dairəsindən çıxartmalıydın. Onda yaxşı, elədirsə, niyə etmirsən? Ona görə etmirsən ki, o müasir deyil. Yəni, 6 əsr bundan qabaq yaşayıb deyənə toxunmaq olmaz. Yəni, bu çox qəribə bir haldır. Toxunulmazlıq statusunu neyniyiblər? Tarixini götürüblər. Yəni, sən 6 əsr bundan qabaq yaşamısansa, ya 4-5 əsr, belə bir qəribə bir şey formalaşıb. Hətta bəzi özünü elmə nisbət edənlərdə belə. Yəni, sən əgər 4-5 il bundan qabaq yaşamısansa, deməli, sən biraz bizə nisbətdə qədim alimlərdənsən, artıq sən toxunulmazlıq statusunu almışsan. Flankes müasirdirsə, müasir alimdir, bu müzakirəyə açıqdır. Bu qətiyyən səhvdir. Ona görə mən əvvəlində dedim ki, İbn Həcərin hədis elmində Şeyx Albanidən, Nəvəvinin də fıqıqda İbn Hüseymindən bir üstünlüyü yoxdur. Bir artıq cəhəti yoxdur. Ola bilsin, hansısa bir məsələdə üstün cəhəti varsa, bu alimlərin də hansısa bir məsələlərdə onlardan üstünlüyü var. Bu belədir yəni. Amma İmam Nəvəvi əqidədə elədiyini Hüseymin eləsəydi, bizim problem... Təbii, dəhşət olardı. Bəli. Amma qaldı ki, hansısa alim, bunu da qeyd edeyim, filan alim barədə nəsə deyibsə, bugün bilirsiniz necədir, birinci biz bilmirik ki, bunu dəqiq bilin, biz bilmirik ki, məsələn, bugün bir səs yazısı ortaya çıxa bilər ki, Şeyx Albani, tutaq ki, filan alim barədə, filan alim başqa bir alim barədə nəsə deyib. Birinci sən bilmirsən ki, o söz hansı məqamda deyilib. Öyə bilirsiniz də, həmin sözlər yazılanda, yaylanda, yəni qısa formada kəsilir. Məsələn, İbn Hüseymin danışır filan alim barədə. Heç nə, 20 saniyəlik səs yazısıdır. Sən bilmirsən ki, ümumiyyətlə, bu haçan deyilib. Bəlkə İbn Hüseymin rahimehullah bu sözü o vaxtı deyib ki, bir ay bundan qabaq, məsələn, həmin alim barədə məlumatı var idi. Bəlkə ondan sonra hələn bir 10 ildə yaşadılar. Sən bilmirsən o hansı şəraitdə yazılıb, necə deyilib, nə üçün deyilib. Həm də ki, bu, biz bilirsiniz necədir, yəni bir alimə dəyər, yəni kiminsə sözünə görə verilmir. Əgər kiminsə sözünə görə qalsa, Şeyx Albaninin belə desək, heç təzkiyəyə ehtiyacı yoxdur. Yəni Şeyx Albanin öz əsərləri və əsərləri də iki növ. Bir canlı, yəni tələbələri, bir onun kitabları. Yəni siz bunu dəqiq bilin, qardaşlar. Şeyx Albani qədər müasir dönəmdə elmi inqilab edən ikinci adam yoxdur. Bunu dəqiq bilin. Bunun əksini iddia edən heç iddianı isbat nə deyir, edə bilməz. Yəni, müasir dönəmdə elmi müstəvidə, xüsusən də hədis elmində, elə əqidə babında, mənhəc babında, tasfiyə, tarbiyə babında, yəni sünnətin, tohidin yayılması babında, Şeyx Albaninin gördüyü işi, yəni bu adam ümmətin işini görüb. Yəni ümmətin, Şeyx Rabi Hafizahullahın gözəl bir sözü var, deyir ki, müsəlman dövlətlərinin, müsəlman əmirlərinin boyunlarında olan fardul aynı ümmətin Şeyx Albani görüb, fərd. Sən nə danışırsan? Oturmusan qabağında çay ləbləbi Şeyx Albanidən danışırsan. Allahdan qoxmaq lazımdır. Yəni sənin yox ha, ümmətin görəcəyi işi bu adam tək görüb. Fərd olaraq. Məsələ bu yerdədir. Yəni biz bu imamlar, Şeyx Albani imamdır. Müasir dönəmdə, subhanallah, bunu mən desən, sən desən, biz cahillər başqayı. Təsəvvür edin, saçı saqqalı elm uğrunda, dəvət yolunda ağarmış şeyxlər, alimlər deyirlər ki, biz deyir Şeyx Albanini sünnə ilə, sünnəni Şeyx Albaninə tanıdıq. Yəni bu cür bağlılıq, yəni ət sümü misalındakı kimi. Hətta Şeyx İbn Baz, yoxsam Şeyx İbn Bazın müəllimi Şeyx İbrahim, deyir ki, Şeyx Albaninin dəvəti gələnəcən, fikir ver, fərdə qaytarır dəvəti. O boyda əhl-i sünnənin dəvətini fərdlə bağlayır. Yəni, yaxşı mənada. Deyir, Şeyx Albaninin deyir, bu dəvəti, yəni bu, yəni
təbliğatı gələnəcən deyir, bizdə deyir Hicazda, indi yəni Saudiyada deyir, yəni fətva verəndə müftili baxmırdıq deyir hədisin zəifinə səhinə. Deyir, Şeyx Albani'nin dəvəti gələndən sonra artıq başladıq deyir hədislərin baxmağı ki, hədis səhihdir, zəifdir, səhih hədisə görə yəni çalışaq, hökm verək. Yəni Şeyx Albani'nin dəvəti böyük alimlərin yəni ölkələrdə olan hansı ki müstəqil müftili olub. Onların fətvalarına təsir edib. Necə ki, məsələn, Şeyh İbn-i Teymiyyə Rahmanullah üç talaq məsələsində elə bir məsələ idi ki, dünyanı qaldırmışdılar. Və təsəvvür edin, bugün bir çox ölkələrdə, səhv etməmsə, Misir də ona daxildir. Yeri gəlsə, məzhəb şafi məzhəbidir. Amma tətbiqdə tətbiq edirlər. Dünənəzən bəyənmədikləri İbn-i Teymiyyə Rahmanullahın fətvalarını aldı ki, o fətvalara görə nə qədər əziyyətlər çəkib, çəkmişdi yəni. Bugün tətbiq olunur. Çünki görürlər ki, doğrudan da həm məsləhə, məfsada babında, ailələri saxlamaq və s. Yəni fətva babında yəni artıq yəni əməlliyirlər. Bax, belədir məsələ, qardaşlar. Yəni, çox danışmaq olar. Yəni, müəyyən qədər çalışdım, faydalar verin və ipucu verin. Hətta məsələ aydın olur.